Bakı Şəhər İcra Hakimiyyətində şəhid ailələrlə görüş keçirilib. Əvvəlcə vətən uğrunda canlarından keçən şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra qələbəyə həsr edilən film nümayiş olunub. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov bildirib ki, 44 günlük vətən müharibəsində ölkəmiz düşmən üzərində şanlı qələbə qazandı. Son 200 il ərzində ilk dəfə olaraq əzəli düşmən üzərində parlaq qələbə əldə edildi. Erməni Silahlı Qüvvələrinin növbəti təxribatlarına cavab olaraq həyata keçirilən qisas və qətiyyətli cavab əməliyyatları nəticəsində də düşmənə ağır zərbələr endirildi və onların böyük sayda canlı qüvvəsi, hərbi texnikası məhv olundu. Qazanılan bu qələbə Müzəffər Ali Başkomandan İlham Əliyevin yüksək intellekti, müdrik siyasəti və qazilərimizin, şəhidlərimizin canı bahasına əldə olundu. Açıq dialoq şəklində keçirilən görüşdə şəhid ailələrinin üzvləri dinlənib, onların sual və təklifləri ilk növbədə şəhid adının əbədiləşdirilməsi ilə bağlı müraciətlər nəzarətə götürülüb.